İlham Əliyevə xas çox miqyaslılıq, onun eyni zamanda həm ən uzağı, həm ən yaxını sərrast və inanda görməsi Azərbaycan liderinin ən mühüm keyfiyyətlərindəndir. Multikultural dünya görüşü, ideoloji konseptin milli maraqlardan sonra dövlətin ikinci təməl prinsipinə çevirən lider korrupsiya ilə mübarizəyə də elə bu kontekstə baxır. Yəni, rüşvət bilə süvarda alınır, amma fəsadı Cenevrədə hiss olunur. Bir, William Azərbaycanın mənəviyyatına rüşvət boyda zərbəni imişli də vurur, amma əziyyəti həm də başqa William, gerçək William ilə Almaniyada çəkir. Ona görə də prezident Sisko ilə danışanda unutmur ki, söhbət, görüş keçən həmin monitorda Kəlbəcərin yeni icra başçısı ilə söhbətin də izi durur. Xalq qarşısında məsuliyyət, bəşəriyyət qarşısında cavabdehlik. Eyni monitorda iki səviyyə. Sisko və Kəlbəcər. Davos və Azərbaycan. Çətindir. Əlbəttə, 1 trilyon ağac əkməklə planetə yaşıl ciyər köçürmək, o bir tərəfdə də dövləti, xalqı, feodal təfəkkürlü icra məmurlarından, qaraciyər sirozundan qorumaq, vətən daş mamırlarından təmizləmək. Artıq 5 icra başçısı həbs olunub və bütün o video materiallar, ondan sonra istintaq materialları göz qabağındadır. Yəni, kasıb insanın çörəyini kəsmək, ona çatacaq vəsaiti mənimsəmək ən böyük cinayət sayıla bilər. Pandemiya dövründə az təminatlı təbəqəyə nəzərdə tutulmuş yardımı vəhşicəsinə mənimsəmək vicdansızlıq və cinayətdir. O tutulan 5 icra başçısının 5-i də bu çirkin əməllərlə məşğul olub. Biz bu vəsaiti ona görə ayırırıq ki, bugün özünə iş tapa bilməyən adam heç olmasa minimum əmək haqqı səviyyəsində əmək haqqı alsın, evinə çörək pulu aparsın. Ona da bunlar göz tikiblər. Yəni, gözləri doymur. Bu bir xəstəlikdir. Və bu xəstəliyin müalicəsi artıq işə salınıb. Mən bir neçə dəfə xəbərdarlıq eləmişəm. Açıq demişəm ki, əgər əyri yoldan düz yola dönməsəniz, sonunuz pis olacaq. Cəza tədbirləri tətbiq olunacaq. Ancaq bəziləri hesab edirdi ki, bu onlara aid deyil. Bəziləri hesab edirdi ki, onlar qanundan üstündür. Yaxud da ki, hesab edirdilər ki, kimsə onlara köməkliyi göstərəcək. Onların havadarları, onlara uzun illər ərzində dəstək verən şəxslər, yüksək vəzifəli şəxslər. Mən demişəm ki, bu olmayacaq və həyat da bunu göstərdi. Ödəniş kartlarının oğurlanması, sosial yardımın oğurlanması bu cinayətin elə cüzi bir hissəsidir. Mənim sərəncamımla bir çox rayonlarda yararsız vəziyyətdə düşən çox mərtəbəli binaların sökülməsi və onların yerində yeni binaların tikilməsi üçün milyonlarla vəsait ayrılıb. Milyonlarla. Amma sonra bəlli olur ki, o binalardakı o insanlar dövlət tərəfindən o mənzillərlə təmin olunmalıydılar. Onlardan da pul alınıb. Pul müqabilində. Dövlət pul ayırır. Rayon icra hakimiyyəti tikinti ilə məşğul olur. Hələ tikintilərdə də nə qədər pozuntular var. Bu da hamısı bütün faktlar üzə çıxır. Nə qədər pul mənimsənilir tikintilərdə. Ondan sonra da o mənzilləri ki, pulsuz verməlidirlər həmən insanlara, onlardan da rüşvət tələb olunur. Hər addım cinayət. Hər addım rüşvət. Buna son qoyulacaq. Heç kimdə şübhə olmasın. Bizim iradəmiz möhkəmdir. Heç kim bizim iradəmizə təsir edə bilməz. Və xalq da bizi dəstəkləyir. Cinayətkarları, rüşvətxorları, gözü doymayanları yox. Bizi dəstəkləyir. Və bu dəstəyi mən hər gün hiss edirəm. Mən eyni zamanda demişdim ki, xoşa gəlməz hallar təkcə yerli icra orqanlarında deyil, mərkəzi icra orqanlarında da var. Siqnallar var, məlumatlar daxil olub, demişdim, xəbərdarlıq etmişdim. Əl çəkin bu işlərdən, əl çəkin. Hesab edirdilər ki, bunlara aid deyil. İndi isə bunun acı nəticələrini yaşayırlar.
Ona görə siz gənc kadr kimi icra başçı vəzifəsində bu amilləri daim nəzərdə saxlamalısınız. Və dürüstlük, şəffaflıq, ədalət hər bir dövlət məmurunun iş prinsipi olmalıdır. İş prinsipi bu olmalıdır. Rüşvət yox, yalan yox, talançılıq yox, saxtakarlıq yox, vicdansızlıq yox. Dürüstlük, şəffaflıq, xalqa xidmət, ədalət budur prinsiplər. Və bir də deyirəm, əgər kimsə hələ də hesab edir ki, kimsə onlara kömək eləyəcək, səhv edir. Və bugün tutulan dövlət məmurlarının acı həyatını yaşamaq istəmirlərsə, düz yola qayıtsınlar. Keçən görüşlərdən birində biz İlham Əliyevin korrupsiya və rüşvətlə mübarizə xəttini Ulu Öndər Heydər Əliyevin yolu kontekstində şərhləmişdik. Heydər Əliyevin kasıb küsub haqqına girən nanəcivlərə münasibətini isə sadəcə stat kimi qrafikada təqdim eləmişdik. Azərbaycan Dövlət Tele Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyəti həmin kadrları nümayiş etdirib və mən böyük minnətdarlıq hissi ilə onu yenidən təqdim edirəm. Sizin adınızı hamı pisə çəkir və ayıbınıza gəlmir, utanmırsınız. Yoldaş Əliyev. Əşi, utanmırsın, nə yoldaş Əliyev? Mən sizə eşitmək istəmirəm. İnsafınız yox, namusunuz yox, qeyrətiniz yox. Füzuli necə hakim görməmişik, Cəbrəli necə hakim görməmişik. Utanmırsınız, ayıbınıza gəlmir. Cəbrəli necə hakim görməmişik. Əşi, ayıbına gəlmirsən, utanmırsan. Nə məsələdir, bir də üzr istəyirəm. Əşi, nə məsələ? Nə lazım, hamısı olunur. Nə məsələ, bunlar sənin üzrünü görmürlər. Niyə bu kişinin adını hamı çəkir, sənin üzrünü görmürlər? Səni bura nə təyin eləmişəm mən? Ayıb olsun sənə. Utanmazlar. Mən həyatım boyu həmişə vəzifəsindən sui-istifadə edən, başqasının malını bənimsəyən, cinayət yolu ilə özünə sərvət toplayan adamlara nifrət etmişəm. Həmişə onlarla mübarizə aparmışam. Həmişə mənəvi saflığımı qorumuşam və mənəvi saflıq uğrunda mübarizə aparmışam. Qaçqın malına, köçkün malına, humanitar yardıma əl uzadan adamın əli kəsilməlidir. Həmin beyinlər, həmin tamah, adam elə gəlir ki, belələrin ruhu yox, ancaq tamahı olur. Tamah da bədəndən bədənə keçir. Öləndə də canlarını yox edir, tamahlarını tapşırırlar. Yox, əzizlərim, təfəkkür dəyişməlidir. Və təkcə mamır, məmurların təfəkkürü yox, elə sadə vətəndaşlarında. Prezidentin islahat kursu təkcə icra başçıları, yüksək çinli məmurlar üçün deyil. Bu islahat kursunu bir müayinə, müalicə kursu kimi hamımız keçməliyik. Məsələn, belə suvarda, Səbayıldə, Yasamalda, İmişlidə, Bərdədə, Tərtərdə kiməsə elə gələ bilir ki, urra, əmlakin yenidən bölüşdürülməsindən start verildi. Mənim babam, Mursaqulu xanın, nənəm Sazəndəyə verdiyi torpaq sonradan alınıb onların əlindən. Davay sökəyə hasarlarını. Polis, yaxınlaşma, mənə vırıram səni. Ay, dedəm, vay, qoymuyum. Prezidentin tapşırığını icra etmirlər. Sakit ol, əziz cəmat. Ölkədə proletar inqilabı baş verməyib. Gedən islahatlarda ən yüksək səviyyədə prezidentin daxili siyasəti bitkindir. O, Azərbaycan vətəndaşlarının sosial həssas hissəsini ilk növbədə qoruyur. Onun cibinə girən əllərə qarşı amansızdır. Artıq 5 icra başçısı həbs olunub və bütün o video materiallar, ondan sonra istintaq materialları göz qabağındadır. Yəni, kasıb insanın çörəyini kəsmək, ona çatacaq vəsaiti mənimsəmək ən böyük cinayət sayıla bilər. Pandemiya dövründə az təminatlı təbəqəyə nəzərdə tutulmuş yardımı vəhşicəsinə mənimsəmək vicdansızlıq və cinayətdir. Amma Azərbaycanın prezidenti eyni zamanda sahibkarı da ilk növbədə qoruyur və onun da haqqına girənlərə qarşı amansızdır. Fərqi yoxdur, xüsusi mülkiyyət haqqını kim pozur? Məmur yoxsa əlinə külün qalıb fürsətçilik edən sosial həssas üzv, qanunsuz fəaliyyət göstərən başçının və ya başqa yüksək çinli məmurun əlindən sahibkarlar da az çəkməyib. Biz də çalışmalıyıq ki, elə bir şərait yaradaq ki,
Her bir istedadlı insan, biznese meyli, hevesi olan bir insan biznesle meşgul olabilsin. Memur tezginden azad olsun. Müdahaleden azad olsun. Sahipkarlara yönelmiş o çirkin eller gerek kesilsin. Bazı hallarda devlet memurları, yerli icra organlarının numayendeleri, rehberleri imkan vermirler. Xüsusilə bölgelerde, eğer kimse bir balaca indi özü için iş kurursa gelirler, bir zeli kimi yapışırlar bunun bedeninden, sorurlar onun kanını. Böyle adamlara karşı çok ciddi tedbirler görülecektir. Hüquq mühafizə organları artık menden çok ciddi tapşırıq alıblar ve siz nazir kimi çalışmalısınız ki böyle hallara yol verilmesin. Eğer yol verilirse derhal məni məlumatlandırın. Böyle yaramaz memurlara karşı en ciddi sanksiyalar ve tedbirler görülecektir. Ona göre biz nefes vermeliyiz sahibkarlara ki onlar rahat işlesinler. Vergiden başka hiçbir ödeniş olabilmez. Böylelikle tefekkür değişmelidir. Biraz evvel dediğimiz gibi ve değişirdi. Ama unutmayalım ki biz özümüzü özümüz değişmeliyiz. Bunu prezident sərəncamıyla etmek mümkün değil. Azerbaycan'da değişmeler için rüşvetten, haramdan sağalmak için kütləvi vaksinasiya məntəqələri var. Məsələn, Asan modeli. Burada gələcəyimiz müayinə olunur. Milli eksklüzivliyi qorumaqla bəşərləşmək, dünyanın tərkib hissəsi olmaqla həm də planet üçün yükə çevrilməmək. Əksinə, yer kürəsi naminə faydalı iş əmsalını artırmaq. Bugün Azərbaycan dövlətinin milli və beynəlxalq mahiyyəti bundan ibarətdir. Pandemiya şəraitində də Azərbaycanın beynəlxalq platforma kimi işi azalmayıb. Düzdür, əvvəl beynəlxalq tədbirləri Bakıya qəbul edirdi. Möhtəşəm salonlarda, saraylarda, otellərdə. Ama yine de mütebber forumlar, konferanslar geçirilir. Sadece virtual mekanda, video konferanslar şeklinde. Azerbaycan planetle yeni dilde danışır. Bu dilin yaranmasında özü iştirak ettiğinden hem aslan başa düşür, hem de aslan başa salır. Mayın 14'ünün 16'sına dek Bakı virtual ekvatordaydı. Hükümetler tarafından COVID-19'a karşı görülen çevik tedbirler mevzusunda Aslan Global Web Forumu geçirildi. İSESCO'nun baş direktörü, BMT'nin inkişaf programının rəhbəri, Dünya İqtisadi Forumunun prezidenti, Avropa Xarici Fəaliyyət Xidməti rəhbərinin mavini, Astana Hub Dövlət Xidmətləri Mərkəzinin İdarə Etmə Komitəsinin sədri, Afrika Birləşmiş Şəhərlər və Yerli İdarə Etmə Təşkilatının baş katibi və Azərbaycan Respublikasının prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiya üzrə Dövlət Agentliyinin sədri. Təşəbbüs Azərbaycana məxsus idi. Asan sözünün özü kimi. Azərbaycanda rüşvət və korrupsiya anlayışlarının antonimi olan Asan. Rüv müəllim, dünyanın çox mötəbər bir tədbiri ilə bağlıdır görüşümüz. Asan Global Web Forumu keçirilib və bunun təşəbbüsü də, mən bilən, sizdən gəlib, Azərbaycanla. Necə oldu bu təşəbbüs yarandı, bu ideya yarandı, haradan yarandı? Təşəkkür edirəm, Müşahid müəllim. Bilirsiniz ki, pandemiya artık ümumi dünya bir problemdir. Bütün dövlətlər bununla mübarizə aparırlar öz imkanları çərçivəsində. Ve Azərbaycan dövlət xidmətlərinin bütün istiqamətlərində çevik tədbirlər həyata keçirdi pandemiyanın ilk günlərindən. İstər tip sayəsində, istər iqtisadi sayədə, istər sosial sayədə, istər dövlət xidmətlərinin çatdırılması sayəsində və digər. Və Cənab Prezidentin rəhbərliyi ilə görülən, aparılan bu tədbirlər Azərbaycanı bugün bu pandemiyadan ən az zərər çəkən dövlətlərdən birinə gətirib çıxarıbdır. Pandemiyanın təsirlərini minimuma endirən bir uğurlu bir yeni Azərbaycan modelini ortaya çıxarıbdır. Və biz düşündük ki, bugün aktual, çox vacib, əhəmiyyətli bir məsələ olan COVID-19 ilə mübarizədə dövlətlərin gördüyü çevik tədbirlərlə bağlı bir beynəlxalq forum, web forum təşkil olunsun. Və biz də Azərbaycan modelini dünyaya həm təşviq edək, həm də bu təcrübənin paylaşılması üçün bir platforma yaranmış olsun. Və bu təklif, Azərbaycan tərəfinin bu təklifi bütün bizim tərəfdaş beynəlxalq təşkilatlar tərəfindən və dövlətlər tərəfindən böyük məmnuniyyətlə qəbul edildi. Və 14-15 may tarixində 2 günlük, demək olar ki, bütün qitələri əhatə edən, bütün nüfuzlu beynəlxalq təşkilatları əhatə edən 25-dən çox dövlətin və beynəlxalq təşkilatının iştirak etdiyi hökumətlər tərəfindən COVID-19-a qarşı görülən çevik tədbirlər adı altında bir forum təşkil olundu.
və elə forumun gedişatı da göstərdi ki, Azərbaycan nə qədər uğurlu bir təcrübəyə malik oldu, uğurlu bir model ortaya qoya bildi bu koronavirusla mübarizə çərçivəsində və bu model bütün tərəfdaşlar tərəfindən yüksək qiymətləndirilərək digər ölkələrdə də bu yəni tətbiqi üçün belə deyə tövsiyə olundu. Mən balaca bir siyahı oxumaq istəyirəm. Hörmətli tamaşaçılarım üçün də maraqlı olar yəqin ki və bunu qürurla eləyirəm mən. ESESCO-nun baş direktoru, BMT-nin inkişaf proqramının rəhbəri, Dünya İqtisadi Forumunun prezidenti, Avropa Xarici Fəaliyyət Xidmətinin rəhbərinin müavini, Astana Hub Dövlət Xidmətləri Mərkəzinin İdarə Etmə Komitəsinin sədri, Afrika Birləşmiş Şəhərlər və Yerli İdarə Etmə Təşkilatının baş katibi və Asan Xidmətinin rəhbəri. Bu siyahı kifayət qədər məlumat verir ki, tədbirin səviyyəsi nə qədər ali olub və eyni zamanda bu siyahının içərisində özünüzü siz Ülvi Mehdi olaraq necə hiss edirdiniz? Bu, ümumiyyətlə, təşəbbüsün bu səviyyədə qəbul edilməsi və forumun keçirilməsi, mən sizə açıq etiraf etməliyəm, bu, Cənab Prezidentin nüfuzundan irəli gəlir. Cənab Prezidentin onun Azərbaycanla bağlı istəyir beynəlxalq, istəyir daxili siyasəti çox böyük bir nüfuz yaradır, hansı ki, biz o nüfuzdan istifadə edə bilirik. Yəni, Azərbaycan adından hansısa bir təşəbbüsdə bulunanda beynəlxalq təşkilatlar çox böyük məmnuniyyətlə o təşəbbüsə qoşulurlar. Çünki bilirlər ki, əgər Azərbaycan tərəfinin təşəbbüsüdürsə, orada ciddi bir iş var. Həqiqətən, biz bunu təkcə bu forumda yox, bundan əvvəlki beynəlxalq tədbirlərdə də, xarici səfərlərimizdə də asan modelini tətbiq etmək istəyən ölkələrin niyə asan modelini, niyə Azərbaycan modelini seçmək istədiklərini etiraf edəndə də bunu hiss edirik. Yəni, bu ölkə prezidentinin beynəlxalq nüfuzudur ki, Azərbaycan adından istənilən bir təşkilat, dövlət orqanı, təşəbbüs irəli sürəndə bütün beynəlxalq, belə deyək, ictimaiyyəti bir araya toplamaq mümkün olur. Və o da sevindirici haldır ki, Azərbaycan bu cür beynəlxalq platformada deməyə ciddi sözü var. Çünki siz indi bilirsiniz, siyahılar formalaşdırılır, ilk yoluxanlar, ən çox yoluxanlar, birinci, ikinci, üçüncü sıra falan, Azərbaycan o siyahıda yoxdur. Siyahın ən sonundadır, yəni yaxşı mənada. Çünki Azərbaycan ən az itkilərlə çıxdı. Bunun səbəbi adaptiv idarə etmə oldu, bunun səbəbi çevik tədbirlər oldu. Bunun səbəbi həm də Azərbaycanda pandemiyaya qədər yaradılmış bir baza oldu. Yəni, asan xidmət timsalında aparılan islahatlar dövlət idarə etmə sahəsində, islahatlar dövlət xidmətləri sahəsində, iqtisadi, sosial sahədə aparılan islahatlar imkan verdi ki, bu cür fövqəladə hallarda, force major hallarda Azərbaycan daha çevik tədbirlər görə bilsin. Yəni, bunun nəticəsidir ki, biz bugünə qədər səhiyyəsi ilə, xidmətləri ilə öyünən dövlətlərdən daha yaxşı vəziyyətdə bu döyüşdə qalib gəldik. Hörmətli birinci vice-prezident Mehriban xanımın qeyd etdiyi kimi. İlk döyüş oldu, biz qalib gəldik, amma elə bir təməl üzərində quruldu ki, bu görülən tədbirlər. Növbəti döyüşlərdə də idarə etmə Azərbaycanın əlində olacaqdır. Yəni, pandemiya vəziyyətinə nəzarət idarə olunan bir vəziyyətə gətirilib çıxarılıbdır və əminik ki, Azərbaycan bu şəraitdə ən öndə gedən ölkələrdən biri olacaqdır. Sözünüzü qüvvət kimi gəlin o çıxışlara bir də baxaq. Yəni, Azərbaycan tamaşaçısı Azərbaycan haqqında deyilən, Azərbaycanın bir platform olaraq seçildiyi bu tədbirdən yenə də həmin o informasiyaları eşitsin, alsın, birbaşa mənbədən alsın. Birinci Azərbaycan Respublikasının rəhbərliyinə cənab Prezident İlham Əliyevə minnətdarlığımı bildirmək istərdim ki, bu gözəl forumu təşkil etdiniz və COVID-19-a qarşı mübarizə baxımından burada biliklərimizi paylaşmaq üçün gözəl bir fürsətdir. Azərbaycan da regional səviyyədə öz liderlik qabiliyyətini açıq şəkildə nümayiş etdirdi və analoqu olmayan bu cür böhranda doğrudan da adekvat bir çıxış yolu tapmaq baxımından böyük addımlar atmışdı. Bu forum
dövlət xidmətlərinin, eyni zamanda hökumətin fərqli mexanizmləri və alətləri müzakirə etmə baxımından çox faydalı bir platformadır. COVID-19-a qarşı mübarizə baxımından mən də bir İSESCO-nun baş direktoru olaraq bu virusa qarşı mübarizə sahəsində bütün üz dövlətlərimizə müraciət edərək resurslarımızın səfərbər edilməsini rica etdim. Təsdiqləmək lazımdır ki, Azərbaycan Respublikası da öz milli səviyyəsində onların çeviyi cavabı, elektron idarə etmə, vətəndaş infrastrukturu və digər tədbirləri məhz Cənab Ülvi Mehdiyevdə söylədiyi kimi elektron idarə etmə və BMT-nin dövlət xidmətləri 2015-ci ildə Azərbaycanda bu mükafata yəni nail olmuşdur. Bu infrastruktura sərmayə həqiqətən də yəni bu cavabı gücləndirir və müsbət bir cavab, müsbət bir nəticə əldə etməyə imkan yaradır. Sosial izləmə, testlərin aparılması və eyni zamanda minimum, yəni bu sosial davranış qaydaları, gigiyena qaydaları və izolasiya tədbirləri buna müsbət təsir göstərmişdir. Biz bu böhranla üzləşmişik və inkişaf baxımından bizim xüsusi seçimlərimiz vardır. Bu qərarları verməklə biz də səbəb-nəticə aspekti baxımından buna nail ola bilərik. BMT-nin də inkişaf proqramı da təbii ki, bu cür çağırışlara cavab verməyə davam edir. Cənab Ülvi Mehdiyev də söylədi ki, biz də BMT olaraq sizə böyük dəstək verməyə hazırıq. Sizin agentliyinin Azərbaycan Respublikasının tərəfdaşıyıq. Azərbaycan və eyni zamanda BMT ailəsi olaraq innovasiya, qabaqçıl təcrübə və yeni yanaşmalardan istifadə etməklə bu virusa cavab verməli. Təşəkkür edirəm Azərbaycan hökumətinə minnətdarlığımı bildirirəm və cənab prezident İlham Əliyevə ayrıca təşəkkür bildirirəm. Çox sağ olun, böyük bir təşəbbüsdür. Məncə reallıq onu göstərir ki, həqiqətən bu yolla biz indi, yəni onlayn şəkildə, onlayn formatda, webinarda və rəqəmsal üslubda görüşürük. Biz bilirik ki, hal-hazırda məhz İKT sahəsində çalışan insanlar Azərbaycanda və qlobal səviyyədə böyük yeni innovativ texnologiyaları tətbiq edirlər və bu da bizim həmin bu virusun qarşına alınması baxımından çox böyük bir əlimizdə silah olacaqdır və ölkələr də buna qoşulmalıdır. Salam Bakı, Brüsseldən sizi salamlayıram. Təşəkkür edirəm Avropa Birliyi adından sizi burada yenə salamlayıram. Təbii ki, Azərbaycan bu cür bu forumu təşkil edilməsinə görə minnətdarlığımı bildirirəm. Bu artıq innovativ bir yanaşmadır ki, biz biliklərimizi və asan və eyni zamanda təbii ki, rəhbəri cənab Mehdiyevə də təşəkkür bildirmək istərdim. Azərbaycana tez-tez yəni gəlirəm və bu xidmətlərin nə qədər səmərəli və effektiv olmasına agahım. Korrupsiyaya qarşı mübarizə və eyni zamanda rəqəmsal nəqd əməliyyatları olmadan gözəl bir xidmət standartıdır. Gənclər görsən ki, yaşlı insanlara həmin asan mərkəzlərində yardımcı olurlar. Təbii ki, Avropa Birliyi də bu baxımından da asana, məsələ ilk mərhələdən də, yəni daim ona dəstək olmuşdur və ailə biznesini inkişaf etdirən, çiçəkləndirən layihələr də var. Asan xidmət tərəfindən də icra olunan layihələr çox təqdirə layiqdir. Azərbaycan da bu tərəfdaşlıq ölkəsi olaraq da bütün xabın, Astana xabın təşəbbüslərinə dəstək olmuşdur. Azərbaycanın da bir pəncərə xidmətləri verilmək, bir pəncərə prinsip əsasında xidmətlərin verilməsi ilə bağlı böyük nailiyyətlər əldə etmişdir. Bizim uzunmüddətli əməkdaşlığımız həm asan xidmət və eyni zamanda fərqli digər tədbirləri reallaşdırmağa imkan vermişdir. Eyni zamanda təqdirə layiqdir ki, bizim virtual alyanslarımız Azərbaycanın rəqəmsallaşdırma sahəsində olan təcrübəsi çox vacibdir. Karantin rejimi zamanında Türkistanda, məsələn, bizim Kazakstanda olan Türkistan şəhərində bu xəllər replikasiya olunur və tətbiq olmuşdur. UCLG Afrika asan xidmətlə anlaşma memorandumundan etibarən BMT-nin
Mərakeşdə BMT-nin Dövlət Xidmətləri Forumu 2018-ci ildə Mərakeş Krallığında keçirilən Mərakeş şəhərində bu memorandum imzalanmışdır və eyni zamanda Asan Xidməti, mən bir neçə il bundan öncə əslində Asan Xidmətə baş çəkdim, orada idim və mən bu xidmətin Azərbaycan vətəndaşlarına xidmət göstərmə baxımından mükəmməl bir alətdir. Azərbaycan vətəndaşları bununla fəxr edə bilərlər. Mənim fikrimcə, Asan Xidmət dünya səviyyəsində olan nümunəvi bir modeldir və ağlı, smart həllərdən istifadə etmək istəyən bütün insanlar üçün ilham mənbəyidir. Heç təsadüf deyil ki, Birləşmiş Millətlər Təşkilatı tərəfindən dövlət idarəetmə mükəmməli mükafatı məhz Asan Xidmətə verilmişdir. Asan Xidmətin tətbiqi ilə bu qazandıqları təcrübə nəzərə alaraq, biz ümid edə bilərik ki, Azərbaycan hökuməti bu təcrübəni də Afrika qitəsində olan ölkələrlə geniş şəkildə bölüşməyə razılıq verəcək və maraqlı olacaq. Və biz də həm siyasi, həm də maliyyə baxımından ən qısa müddətdə UCLG Afrika və Asan Xidmətin arasında imzalanan anlaşma memorandumu da icrasına başlamağa hazırıq. İndi bu Global Web Forumun əhəmiyyətinə keçək, mahiyyətinə keçək. Dünya nə götürdü buradan və belə bir söz vardı, axır vaxtlar tez-tez deyirlər ki, dünya dəyişir, dünya yeniləşir, dünya başqa cür olacaq, əvvəllər olduğu kimi olmayacaq, klasik dünyanı dəyişirik, novator dünya keçirik, nə bilim, nə və s. və laxır. Bu tədbir yeni dünya arxitekturasında hansı dəyişikliklərin əsasını qoyacaq və yaxud bu arxitekturada bu tədbirin, o cümlədən Azərbaycanın yeri və rolu barədə? Biz Azərbaycan modelinin bu forum çərçivəsində, bu platforma çərçivəsində təşviqindən söhbət getdi və biz dedik ki, beynəlxalq təşkilatlar, nüfuzlu təşkilatlar çox yüksək qiymətləndirdilər və digər ölkələrdə də bu cür tədbirlərin görülməsinin məqsədi onu hesab etdilər. Nədir bu model? Baxın, tip sayəsində Azərbaycan dərhal zəruri tibbi avadanlıqları və resursları idxal etdi, paralel olaraq da yerli istehsalına təmin etdi qısa bir müddətdə. Dərhal modular xəstəxanaların tikintisinə başlanıldı qısa müddətdə. Sosial və iqtisadi sahədə sosial və iqtisadi həssas qrupları dərhal müəyyən etdi və onlara sosial dəstək tədbirləri görüldü. Yəni, sosial həssas vətən qruplar, vətəndaş qrupu və iqtisadi vəziyyətdən təsirlənən, mənfi təsirlənən sahibkarlara dəstəkdən söhbət gedir. Bunlar görə, indi olan dövlət xidmətləri, Asan Xidmətin timsalında bir gün olsun belə dayanmadı, xüsusi karantin rejimi qaydalarına uyğun vətəndaşlarımıza zəruri xidmətlər göstərildi. Ən zəruri dövlət xidmətlərində bir gün belə dayanma olmadı. Və digər sahələr, yəni demək istəyirəm, müxtəlif dövlətin müxtəlif sahələr üzrə çevik tədbirləri kompleks olaraq pandemiya mübarizə şəraitində insanlarımızın daha az təsirə məruz qalmasına şərait yaratdı. Xüsusi karantin rejimi tətbiq olundu, amma insanların zəruri ehtiyaclarını ödəmək üçün yaşayış yerini tərk etməyə xüsusi monitoring sistemi, bilirsiniz, Asan Xidmətə tapşırıldı, Asan Xidmət tərəfindən yaradıldı o monitoring sistemi və bununla insanların belə deyək, yaşayış yerindən kənarda axının idarə olunması tənzimləndi. Ki bu da pandemiyanın bilirsiniz əsas şərti odur ki, insan kütləsi çox olan yerdə daha çox yayılır. Amma insan axının düzgün idarə edilməsi maksimum şəkildə bunun qarşısını ala bilir. Və hətta bu qısa müddətdə yaranmış xüsusi monitoring sistemi belə Azərbaycanın brendinə çevrildi. Bir neçə ölkə tərəfindən öyrənildi və tətbiq olundu. İndi biz bəlkə bunu danışarıq. Qazaxıstan bu sistemi tətbiq etdi. Rusiyanın bir neçə federal subyekti bunu tətbiq etdi. Türkiyə və Birləşmiş Ərəb Əmirliyi bizə sorğu verdi bununla bağlı. Həmin bu SMS icazə sistemi ilə bağlı. Ki, necə olur onun tətbiqi ilə bağlı. Yəni, bütün istiqamətlərdə Azərbaycan uğurlu bir həll yolu qoydu. Və innovasiyaya əsaslanan. Azərbaycan yəqin ki, onlara treninglər də keçməliydi. Çünki mənim yadımdadır, bu Asanın icazə sistemində bütün bir gecəni yatmamışdır. Siz və müvafiq qurumlar. Qazaxıstan buna hazırdı mı belə bir operativ müdaxiləyə? Qazaxıstana biz onların sorğusu əsasında biz bütün belə deyək, detalları onlara göndərdik. Eyni zamanda web formatında təlimlər oldu və Qazaxıstan hal-hazırda tətbiq edir bunu.
Və ən əsası görülən bu tədbirlər yeni innovativ həllərlə görüldü. Azərbaycan dövləti yeni innovasiya dövrünə tam hazırlıqlı olduğunu sübut etdi. Götürək sosial sahədə o sosial həssas qrupların müəyyənləşdirilməsi. Bu tamamilə data analizi əsasında həyata keçirildi. Yəni o qrupların müəyyən edilməsi. İnformasiya elektron hökumət deməli kontekstində dövlət orqanlarının informasiya sistemlərinin təhlili ilə sosial həssas qruplar müəyyən edildi və dövlətin sosial dəstək tədbirləri onlara görüldü. İqtisadi cəhətdən buradan zərər çəkə bilən, zərər görə bilən və zərər görmüş iqtisadi subyektlər, sahibkarlıq deməli subyektləri müəyyən olundu. Yenə də elektron hökumət çərçivəsində datanın analizi səviyyəsində və onlara iqtisadi deməli dəstək tədbirləri görüldü. Dövlət xidmətləri xüsusi karantin rejiminə uyğun olaraq elektron xidmətlər elektronlaşdırıldı bir qismi və belə deyək, insanların elektron xidmətlərdən yararlanması təşviq edildi. SMS icazə sistemi özü tamamilə innovativ bir yeni bir həldir. Hansı ki, həm sahibkarlar, həm adi vətəndaşlar bundan istifadə etdilər. İstifadə bacarıqları yarandı, istifadə vərdişləri artdı. Və Azərbaycan bugünkü yeni eranın, siz dediniz, yeni dövrün tələblərinə hazır olan bir dövlət kimi özünü sübut etmiş oldu. Həm cəmiyyət olaraq, həm dövlət olaraq. Və bu ümumilikdə kompleks götürsə, bütün bunlar bir pandemiya şəraitində Azərbaycanın yeni modelini ortaya qoydu ki, tədbirlər modelini və sadladığınız o açılışda iştirak edən təşkilatların rəhbərləri də eyni zamanda digər dövlətlərin aidiyyatı nazirləri və beynəlxalq ekspertlər tərəfindən yüksək deməli, qiymətləndirildi. Yeni dövr deyirsiniz, bəli, yeni dövr yaranır, hətta belə bir artıq termin də yaranıb, yeni dövr, yeni era dataizm dövrüdür. Necə ki, sosializm olub, kapitalizm artıq dataizm dövrüdür. Data əsaslı idarə etmə dövrüdür. Bugün səhih informasiyaya, dataya malik olan təşkilat, qurum, dövlət, o datanın təhlili əsasında daha düzgün, daha çeviş qərarlar verə bilir və daha ciddi nailiyyətlər əldə edə bilir. Belə bir dövrə gəlmişik, keçid edirik və burada ən başlıca bizim üçün, bizim kontekstdən, Azərbaycan kontekstindən baxanda bizim qürur duya biləcəyimiz bir hal var ki, Azərbaycan bu dövrə hazırdır. Bu dövr üçün Azərbaycanın həm dövləti hazırdır. Çünki bugünə qədər aparılan islahatlar, görülən işlər, rəqəmsallaşma, elektron hökumətin yaradılması, inkişafı və cəmiyyətin də ona adekvat münasibəti, yəni uyğunlaşması, biz yeni bir rəqəmsallaşmadan istifadə etmə imkanları göstərdi ki, dövlət və cəmiyyət olaraq biz yeni dövrün tələblərinə cavab veririk və dünyada bu sahədə aparıcı ölkələrdən biri olacaq. Siz danışanda mənim ağlıma belə bir ifadə də gəldi. Biz asan xidmətin ölkənin müxtəlif rayonlarında, yaşayış məntəqələrində nümayəndəliklərini, mərkəzlərin açılışını şahid olduq və elə bil ki, asan xidmət yavaş-yavaş yaranacaq bu şəraitə bizi hazırlayırdı. Yəni, növbəli sistem, insanların müəyyən intizama dayaqlanması, bu elə bil ki, bir vərdiş olaraq vətəndaşı aşılanırdı. Və belə də demək olar, asan gələcəyin bugündə fövqəladə və səlahiyyətli nümayəndəsizlik gözünü apardı. Elektron hökumət adını çəkdik. Elektron hökumətlə bağlı vəziyyət nə yerdədir? Çünki 4-cü sənaye transformasiyasında əsas güc elektron hökumətlərin üzərinə düşür. Və biz sizi ilə müxtəlif vaxtlarda görüşmüş, elektron hökumətə də bundan qabaq müsahibə eləmişdik. Elektron hökumət özünü necə apardı bu situasiyada? Pandemiya çox sahələrə çox ciddi ziyan vurdu bilirik. Amma nə qədər qəribə səslənsə də bunu deməliyik ki, pandemiya innovasiya sahəsinə, ağıllı həllərin tətbiqi sahəsinə, elektron hökumət, rəqəmsallaşma sahəsinə imkanlar yaratdı. Azərbaycan dövləti bu imkanları fürsətə çevirməyi bacardı. Yəni, sürətli bəzi xidmətlər var ki, onlar sürətli şəkildə elektron mühitə keçirildi, vətəndaşlar arasında ciddi təbliğatı, təşviqatı aparıldı və yaranmış bu şərait, xüsusi karantin rejimi insanları elektron xidmətlərə, elektron hökumətə müraciətini bir növ təzyiq etdi, bir növ təşviq etdi ki, vətəndaşlar ondan istifadə etsinlər. Çünki başqa cür xüsusi karantin rejiminin qaydalarına zid ola bilirdi. Yəni, bu, belə deyək, pandemiya şəraitində innovativ həllərin
elektron hökumətin rəqəmsallaşma üçün yaranan yeni imkandan asan xidmət olaraq biz maksimum yararlanmağa çalışdıq və qısa müddətdə 1,5 milyon istifadəçi oldu elektron hökumətin xidmətlərindən. Yəni 1,5 milyon insan qısa bu aprel ayı ərzində o demək elektron hökumət onların yeni vərdişləri yarandı elektron hökumətindən istifadə etmək. Burada bu elə bir prosesdir ki, burada dövlət tam hazır ola bilər, amma cəmiyyət geri qala bilər. Və yaxud da cəmiyyət buna tam hazır ola bilər, dövlət onun tələblərinə cavab verməyə bilər. Amma bizdə dövlətin imkanları və cəmiyyətin bu imkanlardan istifadə etmə imkanı haradasa bərabərdir. Və bu sahənin inkişafına çox ciddi stimul yaradır. Bayaq oxuduğum siyahıya bir də baxıram və indi sadəcə olaraq söhbətin mötəbərlik, samballıq kontekstindən kənara istəyirəm sizi dəvət edeyim. Burada BMT-nin inkişaf proqramının rəhbəri iştirak edir, Dünya İqtisadi Forumunun prezidenti iştirak edir. Və yəqin ki, bu tədbirdən sonra hansısa adımlar atılmalıdır ki, bu adamlar orada da, dünya üçün, planet üçün. BMT-nin inkişaf proqramının rəhbəri və Dünya İqtisadi Forumunun prezidenti bu tədbirdən sonra bizi, bəşəriyyəti nəyə hazırlayacaq? Və konkret olaraq bu Asan Qalvalov forumunu danışıram. Forumun əsas təyinatı iki haldır. Pandemiya dövründə dövlətlərin özünü aparmağı və post-pandemiya dövründə nə etməli olduğu. Yəni, bu mövzular əsas aktual mövzularıdır və ümumi nəticə, sadaladığınız şəxslərdə, digərlərində ümumi gəldiyi nəticə odur ki, siz də qeyd etdiniz bunu, dünya yeni bir mərhələyə qədəm qoyur və dövlətlər post-pandemiya dövrünə maksimum hazır olmalıdırlar. Post-pandemiya dövrü isə bu dediyimiz yeni eşitdiyimiz sözlərdir. Yəni, ağıllı həllər, dataizm, innovasiyalar və Azərbaycanın bir dövlət kimi, dünyada 200 yaxın dövlət var bilirsiniz, Azərbaycanın bugün həm pandemiya dövründə uğurlu nəticəsi, həm post-pandemiyaya hazırlıq səviyyəsi bütün səviyyələrdə etiraf olunur. UNDP ilə bizim əməkdaşlığımız var, UNDP üzv dövlətlərə ASAN modelinin tətbiqi ilə bağlı tövsiyələr verir. Eyni zamanda indi Astana Hub o 50-dən çox ölkəni özündə birləşdirən bir təşkilat qurumdur UNDP çərçivəsində. Onlar həm ASAN xidmət modelini, həm də bu dediyimiz xüsusi monitoring SMS sistemini bütün Astana Hub-a üzv olan ölkələrə deməli tövsiyə ediblər. Və onlar da həm də özü Qazaxstanın özü onu tətbiq edibdir. Eyni zamanda digər ISESCO var orada, ISESCO-nun başqa. ISESCO ilə ASAN xidmətin müqaviləsi var. ISESCO ASAN mükafat təsis edibdir. ASAN mükafat. Üzv ölkələrdə xidmətlərin deməli ASAN modelinə uyğun olanlara xüsusi mükafat verəcəkdir. Və bu qiymətləndirmə də ASAN xidmət tərəfindən aparılacaqdır. Yəni ISESCO-nun tələbə əsasında ASAN xidmət, deyək ki, üzv 50-dən çox orada da üzv var. O ölkələrin dövlət xidmətlərini qiymətləndirəcəkdir. Və qiymətləndirmənin nəticəsi olaraq ISESCO həmin ölkələrdən birini seçib ona ASAN mükafatı verəcəkdir. ASAN, bir neçə dəfə demişik bunu, ASAN sözü artıq Azərbaycanın adi sözündən çıxıb beynəlxalq terminoloji bir sözə çevrilibdir. ASAN, bu forumun adı da ASAN Global Forumdur, hansı ki bu üzvlər, iştirak edənlər bunu qəbul edirlər. ASAN beynəlxalq assosiasiya təsis olunubdur Azərbaycan tərəfinin təşəbbüsü ilə. Ona yaxın ölkə qoşulubdur ona. Artıq beynəlxalq bir təşkilatın adıdır. ASAN artıq Azərbaycanın brendidir və sözdə artıq beynəlxalq bir terminoloji sözə çevrilibdir. Yəni bütün bunlar Cənab Prezidentin məqsəd yönlü mərhələli gördüyü tədbirlərin nəticəsidir. Siz qeyd etdiniz, bəli, 7-8 il bundan qabaq Cənab Prezident yaratdı ASAN xidməti. İndi biz ASAN xidmət deyirik, bu təşkilatın adı Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar Üzrə Dövlət Agentliyidir. 2012-ci ildə İnnovasiyalar Üzrə Dövlət Agentliyi adında təşkilat yaratdığında Cənab Prezident. Hələ dünyada innovasiyalar və vətəndaşlara xidmət anlayışlarını bir araya gətirən bir qurum, təşkilat, təsisat yox idi. Yəni vətəndaşlara xidmət, dövlət xidmətləri və innovasiyalar. Bunlar ilk baxışdan ayrı-ayrı bir sahələrdir. İnnovasiya daha çox tətbiq olunurdu sənayedə, daha çox biznesdə, iqtisadiyyatda. Amma birdən-birə innovasiyaların, texnologiyaların dövlət xidmətləri kontekstində baxılması, dövlət xidmətlərinin implementasiyası məsələsi. Cənab Prezident bunu 2012-ci ildə bu qurumu yaratmaqla birləşdirdi. Və bizim də bütün bu modelin də əsas
asan xidmət konseptinin də əsas mahiyyəti odur ki, müasir texnologiyaları, innovasiyaları vətəndaşlara xidmət sahəsində tətbiq etmək, uyğunlaşdırmaq və tətbiq etmək. Ki bunun da faydasını biz qısa müddətdə gördük. 37 milyondan çox müraciət, 99%-dan çox vətəndaş məmnunluğu, sıfır şikayət, korrupsiya ilə bağlı, şəffaflıqla bağlı, etik davranışla bağlı, operativliklə bağlı, yəni sıfır şikayətlər. Bunun hamısı düşünülmüş o siyasətin, Cənab Prezident qeyd edir, asan xidmət layihə deyil, asan xidmət dövlətin siyasətidir. Və bu siyasətin uğurlu həyata keçirilməsi bugün Azərbaycanı intellektual məhsulların ixracatçısı kimi tanıtdı dünyada. Bir vaxtlar Azərbaycanda hansısa rayonun icra hökumətinin başçısının tutulması, yaxalanması, həbs olunması, evində axtarış aparılması bəlkə də sensasiyalar sensasiyası sayılırdı. Və bu da belə olmalıydı, çünki bu hər gün baş verən hadisə deyildi. 1993-cü ildə Azərbaycanda başlanan Əliyev dövrü ölkə bir sıra islahatlar paketi təqdim elədi. Birinci mərhələdə bəzi məsələlər həll olundu, ikinci mərhələdə digər məsələlər həll olundu və 2018-ci ildən sonra islahatların xüsusi dalğası başlandı və mən düşünürəm ki, məsələ asan xidmət artıq cəmiyyətə, vətəndaşa başqa cür yaşamaq mümkündür, təmiz, şəffaf yaşamaq mümkündür fəlsəfəsini aşılayandan sonra Prezident İlham Əliyev bu adım atmaqla özünün sizin dediyiniz qaydada desək, düşünmüş siyasətin məntiqi sonuna gəlib çatdığını elan elədi həm də cəmiyyət. Nə idi bu? Bir vaxtda bizdə belə bir təsəvvür var idi da, mümkün deyil, vətəndaş düzələn deyil, belə gəlib belə də gedəcək, asan gəldi və göstərdi ki, yox, belə gəlib belə getməyəcək. Dəyişmək olar və vətəndaşın dəyişilməsinə hazırladı prezident cəmiyyəti və indi rahat korrupsiya ilə mübarizə aparmaq olar, hətta hansısa nazirliyə girib orada ən güclü səviyyəli insanlar otağında da axtarış aparmaq olar. Yeri gəlmişkən bu barədə korrupsiya ilə bağlı web forumda danışılan məsələlər barədə də danışaq. Korrupsiya mübarizə kontekstində qiymətləndirsə, çox doğru vurğuladınız. Burada da paralel bir islahat həyata keçirildi. İnstitusional islahat, yəni bunun əyani bariz nümunəsi asan xidmətdir. Eyni zamanda inzibati tədbirlər. Korrupsiyaya qarşı mübarizə çərçivəsində aparılan bu bugün gördüyümüz, şahid olduğumuz mənzərə. Yəni bunlar paralel aparıldı. Xidmətlər fiziki olaraq təşkil olundu, paralel olaraq elektronlaşdırma aparıldı ki, birbaşa fiziki təmas minimum endirilsin, ümumiyyətlə istisna olunsun və s. şəffaflıq təmin olunsun. Düşünülmüş siyasət budur əslində. Mövcud şərait, korrupsiyasız bir şərait yaratmaq və məmurları da bu şəraitdə işləməyə əvvəl dəvət etmək. Dəvəti qəbul eləməyənlər isə aqibəti artıq biz görürük hamısını. Və bu cür paralel aparılan düşünülmüş ardıcıl islahatların bəli, məntiqi nəticəsi bugün budur ki, bütün beynəlxalq səviyyələrdə, eyni zamanda bugünkü bu danışdığımız forumda da bu asan xidmətin həm də korrupsiyaya qarşı mübarizədə uğurlu bir alət olduğunu ortaya çıxartdı, uğurlu bir islahat olduğunu ortaya çıxartdı. Asan xidmətin yaradılmasının əsas səbəblərindən biri də korrupsiyaya qarşı mübarizə idi o zaman. Doğru vurursa, 2012-ci ildə bir nömrəli məqsəd bu sahədə korrupsiyanı tamamilə sıfır endirmək, bu sahədə 100%-lıq şəffaflığa nail olmaq, operativ xidmət göstərmək və vətəndaşlara düzgün ünsiyyət, etik davranış qoymaq. Çünki biz nə qədər biraz acınacaqlı olsa da deməliyik ki, bu sahədə də problemlər var idi. Məmurla vətəndaşın canlı ünsiyyətində belə ciddi problemlər var idi. Hansı ki, bu da narazılığa gətirib çıxara bilirdi. Və bu problemlərin həlli üçün Cənab Prezident bu təşəbbüslə çıxış etdi və siyasi iradəsi ilə də bu təşəbbüsünü həyata keçirdi. Bugün kimin nə deməyindən asılı olmayaraq, kimlərin nə deməyindən asılı olmayaraq, Azərbaycanın korrupsiyaya qarşı mübarizə sayəsində gördüyü tədbirlər bütün beynəlxalq səviyyələrdə təqdir olunur. Bütün nüfuzlu, özünə hörmət edən beynəlxalq təşkilatlar tərəfindən, beynəlxalq qurumlar, təsisatlar tərəfindən yüksək səviyyədə təqdir olunur. Nəinki təqdir olunur, digər dövlətlərə nümunə göstərilir. Bugün Azərbaycan həm bu sahədə, korrupsiya mübarizə sahəsində, həm elə bugünkü aktual olan pandemiyə mübarizə sahəsində təcrübə öyrənən yox, təcrübə paylaşan dövlətə çevrilibdir. Biz təcrübə paylaşırıq, təcrübəmizi paylaşırıq.
Bütün bunlar ölkə rəhbərliyinin dediğimiz kimi ardıcıl, iradəli həyata keçirdiyi siyasətin nəticəsidir. Təşəkkür edirəm, Mühüm Əlim. Bir zamanlar bəşəriyyət ərazi uğrunda mübarizə aparırdılar və indi artıq ərazi uğrunda mübarizə getmir. İndi zaman uğrunda mübarizə gedir, vaxt uğrunda mübarizə gedir və bu baxımdan elə ASAN'ın beynəlxalq dildə ASAN adlandırılması Azərbaycanın prezidiumda hansı yer tutmasına xəbər verir. Təbrik edirəm həm bu forumun müvəffəqiyyətlə keçirilməsi və başa çatması münasibəti ilə, həm də etiraf edeyim ki, Azərbaycan prezidentinin həmişə fəxr etdiyi ASAN layihəsinin uğurları münasibəti ilə. Çox sağ olun. Əslində, ASAN bir model olaraq qara köhnəyə, uğurluğa, daşbaşı öyrəşmiş keçmişdə ilişib qalanlara belə də yaşamaq olar xatırlatmasıdır. Axı doğrudan da rüşvətsiz, korrupsiyasız yaşamaq olarsa, niyə hər gün öz evinə oğru kimi daxil olasan? 5 icra başçısı, bir nazir müavini həbsdə. Daha neçəsi bu yolu gözləyir. Ölkənin mədəniyyət nazirinin müavini rüşvət aldığı yerdə, qara iş başında yaxalanır.